cemaata heç bir kömürlük göstermirsen, çörek pulu vermirsen, sonra kompensasiya vermirsen, uşaq pulu vermirsen, siz bu cemaatla düşmənçiliğiniz var demeli. Bu millətə siz düşmən kəsilmişsiniz, yoxsa düşmən deyil, siz bu millət sizin üçün düşməndir, nədir? Bəs biz neyiniyək, dərdimizi hara deyək? Amca müraciət edən Saatlı bəyən, Dəlilər kənd sakini Münasib Əmirəsonov bəyəndə baş verənlərdən şikayətçidir. Vətəndaşın sözlərinə görə onun şikayətində nə icra hakimiyyəti, nə məşğulluq baxmır. Həttə yaşamağımıza baxmayaraq, məşğulluq da qeydiyyatlıyam. Qeydiyyatımıza baxmayaraq, bizim Ülvi Abbasovun qəbulunda olmuşam, gün də getmişəm, ağzından namurdik oturub, heç bir hal əhvalda maraqlanıb soruşmur ki, itiniz nədir, acından ölürsünüz, nə istəyirsiniz, bizdə maraqlanan yoxdur. Mən dün gəldim icra hakimiyyətində İlham Quliyevlə görsəm dərdimi söyləmək. Halbuki heç kim yox, rayon sakit, yəsizlik, heç kimsizlik, dərdini söyləməyə heç kim adam tapa bilməzsən. Cəmaat əkib yetişdirdiyi bostan məhsulunu satmağa imza vermirsən satmağa. İmkan çörək pulundan ötəri 20 qəpiyə, 30 qəpiyə, 10 qəpiyə, 5 qəpiyə. Sən bu qarpızın, pomidorunu satmağa imkan vermirsən.